İran bölgədə sülhdən çox Qarabağda status-kvonun qorunmasında maraqlı olub. Son günlərin müşahidələri bunu daha qabarıq şəkildə göstərdi. Prezident İlham Əliyev Cəbrayıla səfəri zamanı cənub qonşumuza səsləndi. İranın irəli sürdüyü iddiaların əsassız olduğunu bildirdi və ittihamlarla bağlı sübut tələb etdi. İran isə hələ də heç bir sübut ortaya qoya bilməyib, çünki sübut yoxdur. Qonşumuzun bu vaxta qədərki niyyəti və məqsədi isə artıq gün kimi aydındır. Nüvə proqramı ucubatından qərblə sərt döngələrdə rastlaşan İran, Qarabağ münaqişəsində hər zaman status-kvonun qorunub saxlanılmasına çalışıb. İstər 2014-cü ilin avqust, istər 2016-cı ilin aprel, istərsə də 2020-ci ilin Tovuz döyüşlərində verdiyi bəyanatlar bu mövqeyi aydın şəkildə göstərir. Yəni İranı bölgədə sülhdən çox Qarabağda status-kvonun qorunması maraqlandırırdı. 44 günlük vətən müharibəsi zamanında İran rəsmilərinin növbəti bəyanatları da əslində bu marağın ifadəsi idi. İran hər dəfə biz regiondakı yeni geosiyasi reallıqdan narahatıq deyərək bu məsələdə regiondakı status quo-nun davam etdirilməsindən yana olduğunu göstərir. Halbuki İranın vətən müharibəsindən sonra yaranan geosiyasi reallıqdan narahat olmağa bir səbəbi olmamalıdır. Bu mənada ki, cənab prezident regional altılı platform təklif etdi və bu altı platforma İran da daxil idi. Digər tərəfdən təklif olunan Zəngəzur koridoruna İranı da daxil etmiş oldular. 30 illik işğal dövründə İran daim münaqişənin hərbi yolla həllinin olmadığını bəyan edirdi. Müharibənin qızğın çağında 2020-ci il oktyabrın 5-də İran Xarici İşlər Nazirliyinin sözçüsü bu tezisi təkrarladı. İndiki dövrdə bu məsələlər yalnız və yalnız regionda gərginliyi artırmağa xidmət edir və düşünürəm ki, bu məsələdə İran son dövrlərdə təklənmiş olmağı onun aqressivliyini daha da artırır. İran tərəfində başa düşülməlidir ki, regiondakı məsələlər yalnız əməkdaşlıq yolu ilə, diplomatik yolla həll oluna bilər və aqressiya və ya hərbi güc göstərisi, hərbi təliblər bu Azərbaycan üçün məqbul olunan bir yol yoxdur. Azərbaycan heç bir vaxt bu tür şeylərə boyun əyməmişdir və əyməyəcəkdir. Azərbaycan 30 illik işğala son qoyur, dədəbaba torpaqlarını işğaldan azad edir. Məscidlərimizdə donuz saxlayan ermənilərdən qisas alır. Bütün bunlara sevinməli olan din qardaşımız İran məyus olur. Müharibədən sonraki xala xətri qalmasın təbrikləri də səmimi olmayan İranın, müharibənin nəticələrindən, xüsusən Türkiyənin regionda rolunun artmasından məmnun olmadığı aşkar görünürdü. Nəhayət səbir şəsası daşan İran əsl üzünü göstərdi. İndi səsləndirdikləri İranın əsl mövqeyinin nə olduğunu ortaya qoymuş oldu. Əhməd Məmmədov, ATV Xəbər.